Nevrotik pozulmalar, yəni nevrozlar, sinir sisteminin funksional geri dönə bilən pozulmalarıdır. Bu hal uzun müddət orqanizmə təsir edən, onu yoran, üzücü xarici faktorların təsirindən meydana çıxır. Sinir sisteminin normal fəaliyyəti psixo, neuro, immuno, endokrin sistemin normal fəaliyyətindən asılıdır. Belə xəstələrdə əslində heç bir orqanik patologiya izlənilmir. Lakin buna baxmayaraq, bu xəstələrdə hüceyrə səviyyəsində müxtəlif biokimyəvi proseslərin baş verdiyi artıq elmə məlumdur. Lakin müasir neurovizualizasiya metodları, yəni MRT, kompüter tomografiyası, müxtəlif laborator testlər bu kimi halları aşkar çıxartmaq iqtidarında deyil. Beyni idarə edən iki əsas mediator var ki, yəni maddə var ki, bunlardan biri gamma-amina yağ turşusu, bu beynə tormozlayıcı təsir göstərir, digəri isə glutamat mediatorudur ki, beynə oyadıcı təsir göstərir. Bunlardan başqa son zamanlar adını çox çəkdiyimiz serotonin, asetilxolin, noradrenalin, dopamin kimi neuromediatorlar da beynin işinin formalaşmasında, onun düzgün idarə olunmasında çox mühüm əhəmiyyəti vardır. Bu mediatorların qarşılıqlı təsiri insanın diqqətini, yaddaşını, onun əhval-ruhiyyəsini, stresli durumlara, çətin vəziyyətlərə dözümlüyünü və s.ni formalaşdırır. Nevrozların müxtəlif növləri var. Bunlara fobik nevroz, isterik nevrozlar, obsesiv-kompulsiv vəziyyətlər, yəni sayrışan fikirlər və hərəkətlər, ipoxondrik nevrozlar və s.lərə aiddir. Belə əlamətlərdən ən çox yaylanı həyəcan pozulması, xəstələrin depressiv vəziyyətləri, baş ağrıları, ürək nahiyəsində ağrılar, bədənin müxtəlif nahiyəsində ağrılardır. Həmçinin belə xəstələrdə əllərdə keymələr, sancmalar, aşırı dərəcədə tərləmə hissi də olur. Bu xəstələr öz yaxınlarından uzaqlaşır, hər hansı bir fəaliyyətə marağı olmur, bəzi xəstələr yuxulluğa meyli olur, bəzilərində yuxusuzluq problemləri aşkar olunur. Belə xəstələrdə hiss olunan əlamətlərdən biri də boğazda düyünlənmə hissi, ifrat dərəcədə ehtiyatlılıq və s.dir. Diagnostikasına gələndə isə nevrotik pozulmaların iki diagnostik metodu var ki, birincisi negativ diagnostika, digəri isə pozitiv diagnostikadır. Hər hansı bir xəstəyə nevroz diagnozu qoymaq üçün ilk istifadə olunan negativ diagnostikadır ki, bu zaman bu kimi əlamətləri verən digər orqanların xəstəlikləri inkar olunmalıdır. O xəstəyə nevroz diagnozu qoyulur ki, bu xəstədə heç bir orqanik patologiya aşkar olunmur. Nevrotik xəstələrin müalicəsində akademik tibdə müxtəlif kimyəvi preparatlardan istifadə olunur. Bu preparatlar antidepressantlar, trankvilizatorlar, neuroleptiklərdir. Bu preparatların istifadəsi ilk əvvəllər yaxşı nəticə versə də, bunların çoxlu yan təsirləri var. Belə ki, antidepressantlarla müalicəyə başlayanda xəstələrdə müalicənin əvvəlində həyəcanın artması, piylənmənin olması, suisidal fikirlərin, yəni özünə qəsd fikirlərinin artması, qadınlarda aybaşı pozunluqları, qadın və kişilərdə cinsi problemlər və s. kimi çox sayılı mənfi təsirlər meydana çıxır. Bioloji təbabət klinikasında nevrotik xəstələrin müalicəsinə yanaşmamız tam fərqlidir. Bu xəstələrin müalicəsində biz inteqrativ tibb üsullarından istifadə edirik. İnteqrativ tibb xəstəliyin yox, xəstənin müalicəsidir. Nəzərə alsaq ki, xəstəlik halı orqanizmin bioloji tarazlığının pozulması nəticəsində meydana çıxır. Çox təəssüf ki, belə pasientlər uzun müddət kimyəvi preparatlar qəbul edir, onlardan asılı vəziyyətə düşürlər və nəticədə də qəbul olunan preparatlar, xarici mühitin faktorları, daxildə baş verən biokimyəvi proseslər nəticəsində, qəbul olunan dərman preparatlarının toksiki prosesləri nəticəsində orqanizmdə xeyli sayda toksiki metallar, sərbəst radikallar əmələ gəlir. Əmələ gələn bu toksiki metallar və sərbəst radikallar bağırsağın epitel qirşasında toksiki maddələrin qana sorulmasına şərait yaranır. Nəzərə alsaq ki, beyin toxuması da toksiki maddələrin təsirinə çox həssasdır və qanda dövr edən sərbəst radikallar və toksiki maddələr çox asanlıqla beyin hematoensefalik bariyeri dediyimiz qoruyucu bariyeri keçir və nəticədə
hüceyrə səviyyəsində müxtəlif biokimyəvi proseslərdə pozulmaya səbəb olur. Hansı ki, sadaladığımız nevrotik hallar bu zaman meydana çıxır. Bunu nəzərə alaraq, nevrozların müalicəsində ilk istifadə olunan integrativ tip üsulu məhz drenaj detoksikasiyadır. Burada müxtəlif preparatlardan istifadə olunur, hansı ki, bu preparatlar vasitəsilə orqanizmin bio tarazlığı bərpa olunur. Preparatlar nanotexnologiyadan hazırlanıb, heç bir əlavə təsirləri və mənfi təsirləri yoxdur. Drenaj detoksikasiya üsulu həftədə 2 dəfə olmaqla aparılır, xüsusi preparatlar sistem şəklində vena daxilinə təyin olunur. Son illər çoxsaylı tədqiqatlar göstərir ki, beyin və bağırsaq arasında mühüm əlaqələr var. Nəzərə alsaq ki, normal mikrobiota, bağırsaq mikrobiotası, müxtəlif bakteriyalar, Escherichia coli-nin apatogen növləri, laktobakteriyalar, bifidobakteriyalar, orqanizmin tarazlığını saxlayan bir çox maddələrin sintezində mühüm əhəmiyyətə malikdir. Məhz ona görə də ikinci üsul mikrobioloji terapiyadır. Digər bir üsul qədim Çin üsulu olan akupunktur üsuludur ki, buna iynə batırma deyirik. Elmə məlumdur ki, boş iynələrin batırılması nəticəsində həmən iynə batan nahiyələrdə xüsusi maddələr sintez olunur. Bu maddələrdən endorfinlər, serotoninlər qeyd edə bilərik ki, nəzərə alsaq ki, belə xəstələrdə bir çox ağrılı hallar müşahidə olunur və depressiv vəziyyətlər müşahidə olunur. Xoşbəxtlik hormonu dediyimiz serotonin maddəsinin sintezi, mühüm ağrıkəsici olan endorfinin iynə batırılan nahiyədə sintezi belə xəstələrdə olan ağrını, depressiv vəziyyətləri, qorxunu, həyəcanı aradan qaldırır. Çox köməklik göstərir. Homosiniatriya üsulu nisbətən yeni bir üsuldur. Üsulun təsir mexanizmi istifadə olunan preparatların hipotalamo, hipofizar, kortikal, oxa təsiri ilə əlaqələndirilir. Burada xüsusi preparatlar seçilir. Preparatlar xəstələrin şikayətlərinə, narahatlıqlarına uyğun xüsusi nöqtələrə, bioloji aktiv nöqtələrə tətbiq olunur. Üsul həftədə 2 dəfə olmaqla 10 prosedur tətbiq olunur. Ümumiyyətlə, kompleks müalicədə psixoterapiyanın rolu əvəzsizdir. Son zamanlar kognitiv davranış terapiyasının geniş istifadə olunur. Belə hesab edirlər ki, meditasiya, yoga bu kimi xəstələrin rahatlaşmasına, orqanizmin dincəlməsinə, mənfi fikirlərdən uzaqlaşmasına çox böyük köməklik göstərir. Biz həmçinin xəstələrə aktiv həyat tərzi keçirmək, düzgün qidalanmaq, meditasiya, yoga ilə məşğul olmağı da məsləhət görürük. Belə nevrotik pozulmaların müalicəsində kiçik dozalarda istifadə olunan azonun mühim bir əhəmiyyəti var. Nəzərə alsaq ki, xəstələrdə nəfəs çatmamazlığı, boğulma kimi şikayətlər olur, bunlar da toxumalarda hipoksiya ilə əlaqədardır. Tətbiq olunan vena daxilindən kiçik doza azon, oksigen terapiyası kimi metodlar hüceyrə səviyyəsində oksigen aclığını aradan qaldıraraq toxumaları tamamilə oksigenlə doydurur və qanın reoloji xüsusiyyətlərini yaxşılaşdırır. Beləliklə, integrativ tip zərərli preparatlardan pasientləri tamamilə xilas etməyə və ya onların dozasını azaltmağa kömək edən unikal bir metoddur.